Rusiya sərhədçiləri Ermənistan-İran sərhədinin buraxılış məntəqəsində xidmətini dayandıracaq. Bu barədə Ermənistan baş nazirinin mətbuat katibi Nazeli Baqdasaryan bildirib. O qeyd edib ki, bu barədə razılıq Moskvada Ermənistan baş naziri Nikol Paşinyanla Rusiya prezidenti Vladimir Putin arasında keçirilən görüşdə əldə olunub. Qeyd olunur ki, sərhəddə Ermənistan Milli Təhlükəsizlik Xidmətinin sərhədçiləri dayanacaq. Razılığa əsasən Ermənistan-Türkiyə sərhəddində isə Rusiya ilə yanaşı Ermənistan sərhədçiləri də dayanacaq. Xatırladaq ki, Rusiya sərhədçiləri bu ilin iyul ayında İrəvanın Zvartnorts beynəlxalq hava limanından çıxarılıb.